Ağdaş Regional Mədəniyyət İdarəsi, Ucar rayonu mərkəzləşdirilmiş kitabxana sisteminin o söz sahili filiatı Şənkən kitabxanasının müdürü Mətanət Umudova. Mən bugün yazıçı, şair Ənvər Əlibəlinin 105 illiyi ilə əlaqədar olaraq oxucularıma məlumat vermək istəyirəm. Azərbaycan torpağını hər zaman səmimi tərənnüm edən Ənvər Əlibəli insan qəlbinin zənginliklərinə varıb incə duyğuları, zərif hissləri dərindən mənalandıran, onları gözəl poetik parçalara çevirməyə bacaran əsl ürək şairi idi. Ənvər Əlibəli bir şair olaraq yaradıcılıq sınaqlarından keçib yetkinləşməsi 1941-45-ci illər müharibəsi dövrünə təsadüf edir. Şair bir əlində qələm, bir əlində silah düşmənlə vuruşa atılmış, qələbə gününə qədər bu iki silahın heç birini yerə qoymamışdır. Uzaq yollardan keçib vuruş meydanına çatmış üçkünç bir məktub, təzah tüfən sədası qulağa dəyən bir qaranquşun uçuşu, torpaq qazmada titrək alovla yanan hisli çıraq, əziz bir adamının qoynunda gəzdirdiyi şəkli. Ənvər Əlibəlinin şair təxəyyülünü qanatlandırmış, o az sözdə çox məktəb ifadə etməyə xırdaca bir detalı ümumiləşdirməklə böyük məna verməyə, qələbə əzmini qəhrəmanlıq və vətənpərvərlik duyğularını əks etdirməyə müvəvvəq olmuşdur. Gəl qaranquş, gəl uçaq, mənim də qanadım var. Mən azadlıq aparım, sənsə gülüzlü bahar. Növraqları pusulmuş baxçalara, bağlara, insarda qalmasın ellər həsrətimizdə, vəfasızlıq olmasın bizim xislətimizdə. Şövqətimiz, şanımız düşməsin ayaqlara. Qələbədən sonra şair qələminə daha möhkəm sarıldı. Bütün varlığı ilə vətənin yeni günlərinə qaynayıb qarışdı. Onun yaralarını sağaldan qəhrəmanları, böyük quruculuq işlərinin vüsətini, möhtəşəm yolun yolçularını, şəhər və kəndlərimizi, cilovlanan çayları ilk təsvir edən sənətkarlardan biri oldu. Ümumiyyətlə şair xalq ədəbiyyatını təqlid etmirdi. Öz nəcib duyğularını, humanist fikirlərini ifadə etmək üçün ondan yaradıcılıq yolu ilə səmərəli surətdə faydalanırdı. Məşəl adlı şeiri bu baxımdan çox maraqlıdır. Süleymana qalmayan dünya sənə də qalmayacaq deyən bir məşəl var. Dolaşır diyar diyar. Bu düzdür, biz gedəcəyik, ancaq dünya yenə də insanlara qalacaq. Şeirin ilk misralarındakı məşəli bir neçə cəhətdən izah etmək olar, lakin Əlibəlinin şair təxəyyülü həmin məşələ öz poetik mənasını vermişdir. Həm də bu məna yeni əxlaqi münasibətlərin köhnə məsələ aşladığı təravətli məzmunu ustalıqla əks etdirmişdir. Ənvər Əlibəlinin bacı, Gözlər, Ürəklər, Əməllər poemaları 1941-45-ci illər müharibəsi dövründə dalğalar arasında poeması, neftçilərinin şücayətlərinə Polad və Dostluq körpüsü isə yaxın keçmişin hadisələrinə həsr edilmişdir. O, ilk Azərbaycan şairidir ki, musiqi bəstələnmiş mahnılarının sözlərindən ibarət nəğmələr adlı xüsusi kitabı çap olunmuşdur. Burada toplanmış mahnıların ən yaxşıları dildən dilə, dodaqdan dodağa qonur, dinləyicilərin qəlbində fərəhli duyğular oyadır. 1968-ci ildə Ənvər Əlibəli gözlərini əbədi yumdu. Şair, vətəndaş Ənvər Əlibəli öz şeir və mahnıları ilə dostlar, yoldaşlar, oxucular və dinləyicilərin qəlbindəki xoş xatirələrdə yaşayır. Ulduz olmaq istəyirəm, sönmək istəmirəm. Yol olub dağa qalxmaq istəyirəm, inmək istəmirəm. Şimşək olub çaxmaq istəyirəm, bir anlığa yox, işığa dönmək istəyirəm, qaranlığa yox. Mən ölümün özünə belə gülmək istəyirəm. Ölümsüz bir ölümlə ölmək istəyirəm, ölmək istəyirəm.